Salam əziz qardaşlar, əziz izləyicilər. Xoş gördük hər birinizi əziz qardaşlar. Bugün iyun ayının 1-i 2025-ci il. Buyurun baxın, bax belə ikinci qarına dişi balalı, qırmızı şiveslərdən bir düyə satılır. Südü səhər axşam mal sahibinin dediyinə görə 11-12 litr. Qiyməti 2750 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Mal da göz qabağındadır. Gördüyünüz kimi maşallah olsun. Qırmızı şiveslərdən də əziz qardaşlar, balası da özü də. Sakit quzu kimi maldır. Kim almaq istəyirsə gəlsin, getsin yerində də sağsın, yoxlasın, alsın. Başqa bölgələrə də çatdırılma var. Malı danışırsınız, pulun kartı atırsınız. Başqa bölgələrə çatdırılma var. Hansı bölgədə də istəsəniz çatdırılma olur. Buyurun baxın əziz qardaşlar. Mənə yazarkən WhatsApp-da, zəng edərkən nömrəmi qeydiyyata alın. WhatsApp statusum sizə düşsün. Yeni satılan mallardan anında WhatsApp-da xəbərdar ola biləsiniz. Malla maşallah olsun göz qabağında. Almaq istəyənlər əlaqə saxlasın.